Bugün 3-cü ixtisas qrupu üzrə qəbul imtahanı keçirilir. Qəbul imtahanları Respublikanın 22 şəhər və rayonunda 21.035 şagirdin iştirakı ilə təşkil olunub və qeyd edim ki, sabah 4-cü ixtisas qrupu üzrə qəbul imtahanı keçiriləcək. Bugün isə 3-cü ixtisas qrupu üzrə qəbul imtahanı keçirilir və imtahan saat 10-dan etibarən başlayıb və 3 saat ərzində davam edəcək. Biraz əvvəl artıq şagirdlər imtahan binasına daxil olarkən onların temperaturları ölçüldü və xüsusi karantin rejiminin tələblərinə uyğun olaraq onlar imtihan zalına tibbi maska ilə buraxıldılar və qeyd edim ki, kütləviliyin və təmas hallarının qarşısının alınması üçün imtihana gəlmək üçün buraxılış vərəqələrində abituriyentlərə xüsusi saatlar göstərilir ki, bu da burada sıx toplaşmanın qarşısını almaq məqsədlə həyata keçirilir. Hazırda biz də 212 nömrəli məktəbdəyik və burada da imtihan artıq saat 10-dan etibarən başlayıb və imtihan binasının həyətində təbibin xüsusi ayrılmış ambulansı mövcuddur ki, imtihanda hər hansı bir abituriyentin səhhətində bir narahatçılıq aşkar olunarsa, həmin zaman onlar operativ şəkildə dərhal həmin abituriyentə müdaxilə edə bilirlər. Qeyd edim ki, bugün və sabah, yəni iyulun 14-ü və 15-ində imtihan keçirilən şəhər və rayonlarda, yəni 22 şəhər və rayonda 168 imtihan binası ayrılıb və onlardan 2873-ü imtihan zalıdır. İmtihanların idarə olunmasına 168 ümumi imtihan rəhbəri, 473 imtihan rəhbəri və 3748 nəzarətçi müəllim, 380 buraxılış rejimi əməkdaşı və 168 bina nümayəndəsi ayrılıb. Qeyd edim ki, bu imtahanlarda 42 nəfər fiziki məhdudiyyətli şəxs də imtahan verir və həmin şəxslərin rahat imtahanda iştirak etməsi üçün Dövlət İmtahan Mərkəzi tərəfindən hər cür şərait yaradılıb. Mənim 3-cü ixtisas qrupu qəbul imtahanından çatdıracaqlarım bu qədər. Bütün abituriyentlərə uğurlar arzulayırıq və ən yüksək nəticələri əldə etmələrini diləyirik. Siz isə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, kanalı dəyişməyin, Real Efirini izləməkdə qalın.